Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda hələ belə böyük təyyarə korteji olmayıb. Tırlarla əgəlin gətdiyəyə getdilər. Azərbaycanda hələ belə görəcəyiniz bu qeyri-adi toy korteji Azərbaycanda çəkilib. Titul az xəbər verir ki, kadrlardan da göründüyü kimi əgəlin gətdiyəyə xeyli sayda tırlarla gedilib. Həmin kadrları təqdim edirik.